Əgər Nikol Paşinyan yenidən baş nazir vəzifəsinə seçilməsə, Ermənistanda dəhşətli vətəndaş müharibəsi başlayacaq. Bu barədə Vətəndaş Partiyasının həm təsisçisi, tanınmış erməni ekspert Artur Ambartsumyan bildirib. Paşinyan növbədən kənar seçkilərin başqa nəticəsi ilə razılaşmayacaq və qəbul etməyəcək. Onu yalnız özünün seçiləcəyi nəticə qane edəcək. O, bu barədə bir neçə dəfə deyib. 2020-ci ildə xalq qarşısında çıxış edərkən o bəyan etdi ki, Ermənistanda vətəndaş müharibəsi olmayacaq. Yalnız ona görə ki, insanlar düzgün hökumət seçəcəklər. Bir neçə gün bundan əvvəl isə Armavirdə bildirib ki, seçkilərdə öz qələbəsindən başqa hər hansı digər nəticəni qəbul etməyəcək. Bir sözlə, Paşinyan Ermənistan üzərində tam hakimiyyəti İlham Əliyevə belə verməyə hazır olar ki, taxt tac onun oponentlərinə çatmasın, deyə ekspert qeyd edib. Ambarsumyan əminliklə bildirib ki, Nikol Paşinyan yenidən seçilməsə, o ən dəhşətli addımlar atacaq. Ermənilər ermənilərinin qanını İrəvan küçələrinə tökəcək, deyə o əlavə edib.